Göysayda piyadanın vurulması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, hadisə Göysay şəhərinin Nizami küçəsində qeydə alınıb. Rayon sakini Dinar Baxışov idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən yolu keçən piyadanı 62 yaşlı Səadət İmanovanı vurub. Göysay rayon təcili tibbi yardım stansiyasının həkimi işləyən Dinar Baxışov qadını şəxsi avtomobili ilə Göysay rayon mərkəzi xəstəxanasına aparıb. Həkimlərin səyinə baxmayaraq, qadın dünyasını dəyişib. Faktla bağlı Göysay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Elvin Qudrətov, Rəşid Rəşidov, Dünya TV.